Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi, Azərbaycandır yazmağınızı unutmayın. İlham Əliyev ölkəsinin əsl prezidentidir və o heç kimdən qorxmur. Konkret az xəbər verir ki, bunu erməni siyasətçi Vladimir Pogosyan deyib. Əgər Əliyevdən danışırıqsa, demək lazımdır ki, o ölkəsinin əsl prezidentidir. Nə desək, Azərbaycanlıları bəyənsək də, istəməsək də, Əliyev öz dövlətinin əsl başçısıdır. Və öz dövləti baxımından Azərbaycan tarixinə düşəcək. Bizim siyasətçilərdə Əliyevlərdə olan keyfiyyətlər yoxdur. Mən bunu uzun illərdir deyirəm. Əliyev nə Vardanyandan, nə də Paşinyandan qorxur. O, nədən qorxmalıdır? Bu mənə Stalinə Papa haqqında danışılan bir hekayəni xatırladır. Ona deyirlər, Papa çox güclüdür. Stalin soruşur, Papanın neçə diviziyası var, bizdə necədir? Vardanyanın neçə diviziyası var? Bəs Paşinyanın? Ona görə də Əliyevin Paşinyandan da, Vardanyandan qorxacağı bir şey yoxdur, deyə Pogosyan bildirib. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə, kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.